Salam əziz dostlar, hər birinizi xoş gördük. Mən yenidən sizinlə sağlam həyatda bərabərəm. Buna görə həkimlərimə, şəxsən doktor Elmana, əziz dəyərli dostlarıma, mənə stimul verən bütün insanlara öz dərin təşəkkürümü bildirirəm. Və sizə Seyid Süleymanın gözəl bir şeirini təqdim eləmək istəyirəm. Buyurun, dinləyin. Təbim dilə gəlir, ilhamım coşur. Düzü, həqiqəti sözdə görəndə. Yoluma nur yağır ənginliklərdən, saf qəlbin aynasın üzdə görəndə. Gecəm aydınlaşır, səhərim gülür, könlüm qanad açıb göyə yüksəlir, varlığım dincəlir, ruhum dincəlir, baharın nəfəsin düzdə görəndə. Ağrı acılarım sorulub gedir, önümdə dumanlar yarılıb gedir, pərişan əhvalım durulub gedir, həyatın sevincin gözdə görəndə. Seyidəm çəkilib otağa xəlvət, keçmişə edirəm tez-tez səyahət, tikmə istəyirəm sözdən imarət, yaxşı əməlləri izdə görəndə, yaxşı əməlləri izdə görəndə. Əziz dostlar, hər birinizə arzu edirəm ki, yaxşı əməllərlə həyatda iz qoyasız, yaxşı əməllərlə xatirələrdə yaşayasız. Var olun, hər birinizə təşəkkür edirəm.